Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Son vaxtlar ölkədə çox təəssüf ki, qadın ölümləri artır. Bu ölümlər xəstəlikdən və yaxud da baş vermiş yol nəqliyyat hadisəsindən deyil, məhz şiddət nəticəsində baş vermiş ölümlərdir. Kimi qadınlar öz həyat yoldaşları, qardaşları və ya ataları tərəfindən qətl edilir, kimi qadınlar isə şiddətə dözməyərək özləri intihar edirlər. Bəzən bu qadınlar özləri ilə yanaşı körpələrini də öldürürlər. Belə olaylardan biri paytaxtın Səbail rayonunda avqustun 30-unda baş verib. 1997-ci il təvəllüdlü Niftəli Vahidən İlham qızı və onun azyaşlı övladı 2020-ci il təvəllüdlü Niftəli və Tahirə Rəhman qızının yaşadıqları evin pəncərəsindən yıxılaraq çoxsaylı bədən xəsarətləri ilə xəstəxanaya yerləşdiriliblər. Tahirə Niftəliyeva aldığı xəsarətlərdən yerindəcə keçinib. Aytən Niftəliyeva isə sentyabrın 2-sində müalicə olunduğu xəstəxanada dünyasını dəyişib. İlkin məlumatlara görə Aytən Niftəliyeva intihar edib, lakin Aytənin ailəsi bunun intihar yox, qətl olduğunu deyirlər. Və Aytənin həyat yoldaşı Rəhman Niftəliyev ittiham edir. Aytən Niftəliyevanın anası Mehriban Süleymanova deyib ki, qızı həyat yoldaşı və qaynanası tərəfindən döyülərək damdan atılıb. Süleymanova avqustun 30-unda qızının onlara gəldiyini, daha sonra taksi ilə onu evinə yola saldığını bildirib. Mehriban Süleymanova deyir ki, qızının ailəsində son vaxtlar münaqişələr tez-tez olurdu. Rəhman Niftəliyev tez-tez qızı ilə dalaşırdı. Mehriban xanımın sözlərinə görə onun həyat yoldaşı öləndən sonra qızı ilə kürəkəni arasında söz-söhbətlər daha da böyüməyə başlayıb. Ananın sözlərinə görə evə getdikdən sonra qızına zəng edib. Qızı evə çatması barədə ona məlumat verib. Daha sonra kürəkəni Mehriban Süleymanovaya zəng edərək qızını gəlib aparmasını istəyib. Stat, Rəhman mənə zəng etdi. Dedi ki, gəl qızını apar. Mən də fikirləşdim ki, yenə də qızımı döyüblər. Sonra qaynatasına yığdım. Dedi ki, rayondan çıxmışıq. Çatanda baxarıq. Qaynanası zəng etdi ki, gəl apar qızını. Tərbiyəsizdir. Mən də taksiyə minib Sumqayıta gedirdim ki, yolda zəng gəldi ki, tez gəl. Çatana yaxın zəng gəldi ki, qızın atdı özünü. Statın sonu. Mehriban Süleymanova deyir ki, qonşular ona qızının sağ olduğunu bildiriblər. Stat, dedilər ki, DTX hospitalına aparıblar, amma uşağı ölüb. Qızım 3 mərtəbəli şəxsi mülkün damından özünü uşağı ilə birgə atdı. Bunlar dedilər ki, qızım birinci uşağı sonra da özünü atıb. Amma qız oyananda dedi ki, Rəhmanla dalaşanda ayağım sürüşdü. O da mənə kömək etmədi. Uşaq əlimdən düşdü. Mən də yıxıldım. Həmişə dalaşanda şantaj edirdilər ki, uşağı əlinizdən alacağıq. Atam əlinizdən alacaq uşağı. Qızım deyir ki, ayağım sürüşəndə Rəhmana dedim ki, kömək elə. O da eləmədi. Statın sonu. Həyat yoldaşının və qızının ölümünə səbəb olduğu iddia edilən Rəhman Niftəliyev açıqlama verib. O, həmin iddiaların yalan olduğunu deyib və ona qarşı səsləndirilən iddiaların bir-biri ilə uyğun olmadığını bildirib. Stat, əgər Tahirənin qatiliyəmsə, mənə ən ağır söyüşlər söyün. Mənim balam ölüb, bugün onun qanı üçün savaşıram. Yaşamağa çox da meylim qalmayıb. Statın sonu. Mən əl orada Tahirənin qatili olsam, Tahirə balamsın qatili olsam, özür qızımın qatili mən dilimlə gəlməyiz. Onu da yenə deyərəm, gəlin mən orada ən ağır söyüş, öldürün mən orada. Əmən balam ölüb, mənim yaşamağa onsuz da yenirəm, çox da meylim qalmayıb. Baş prokurorluq Aytən Niftəliyeva və azyaşlı övladı Tahirə Niftəliyevanın ölümü ilə bağlı kütləvi informasiya vasitələrinə müraciət edib. Müraciətdə deyilir. Xəbər verildiyi kimi avqustun 30-unda paytaxtın Səbail rayonu ərazisində yaşayan Aytən Niftəliyeva və azyaşlı övladı Tahirə Niftəliyevanın yaşadıqları evin pəncərəsindən yıxılaraq müalicə olunduqları xəstəxanada vəfat etmələri faktı ilə bağlı Səbail rayon prokurorluğunda cinayət məcəlləsinin özünü öldürmə həddinə çatdırma maddəsi ilə cinayət işi başlamaqla istintaq aparılır. Azərbaycan Respublikasının Baş Prokurorluğu kütləvi informasiya vasitələrinə və sosial şəbəkə istifadəçilərinə müraciət edərək qeyd olunan həssas mövzu ilə bağlı etik və qanunvericilik normalarına riayət etməklə Baş Prokurorluğun mətbuat xidməti ilə dəqiqləşdirmə aparmadan hər hansı məlumatın yayılması hallarına yol verilməməsi tövsiyə edilir.
KİVDF-nin hazırda həbsdə olan keçmiş icraçı direktoru Vüqar Səfərlinin məhkəmə prosesi davam edir. Bu dəfə keçirilən məhkəmə prosesində Vüqar Səfərli olduqca maraqlı nüansların üstünü açıb. İstintaq araşdırması zamanı məlum olub ki, Vüqar Səfərli fondun rəhbəri olduğu müddətdə prezidentin sabiq köməkçisi, KİVDF-nin kuratoru Əli Həsənovun oğlu Şamxal Həsənli ilə əlbir olaraq dövlət büdcəsini talan edib. İttihamlara görə Vüqar Səfərli KİVDF-nin ofisini daha ucuz qiymətə icarəyə götürə biləcəyi halda Əli Həsənovun oğlu Şamxal Həsənliyə əlavə qazanç vermək üçün ona məxsus binadan baha qiymətə icarəyə yer götürüb. O, Şamxal Həsənlinin xüsusi mülkiyyətində olan Beynəlxalq Mətbuat Mərkəzində KİVDF üçün ofis kirayələmək məqsədi ilə 1 kvadrat metrinə görə ödəniş 12 manat nəzərdə tutulduğu halda müqavilə 18 manatdan bağlanılıb. Vüqar Səfərli öz yaxın adamlarının nəzarətində olan Azər Mətbuat Yayım ASC və Kaspi Az MMC-nin də həmin binadan ofislər icarəyə götürülməsinə nail olub. İcarəyə götürülən ofislərin kvadrat metri isə nə az nə çox birinin 371, digər ikisinin isə 421 kvadrat metr ərazisi olub. Ümumilikdə hər ay bu ofislərə görə 21.834 manat icarə haqqı ödənilib. Məhkəmə vaxtı diqqət çəkən məsələlərdən biri də bilik fondu ilə bağlı olan verilən maraqlı açıqlama olub. Belə ki, prezidentin sərəncamı ilə 2019-cu ildə ləğv edilən bilik fondu üçün həmin binadan götürülən 419 kvadrat metrlik ofisə 8 ay müddətinə icarə haqqı ödənilib. Bu yolla hər ay 12.600 manat ödəniş etməklə 1.800.000 manat pul ələ keçirilib. İttihama görə təkcə Şamxal Həsənlinin xüsusi mülkiyyətində olan Beynəlxalq Mətbuat Mərkəzində götürülən ofislərin icarə haqqı şişirdilərək 812.585 manat ələ keçirilməklə mənimsənilib. Təqsirləndirilən şəxslərdən bəziləri ifadələrində mənimsəmə əməlləri ilə bağlı göstərişləri birbaşa Əli Həsənovdan aldıqlarına deyiblər. Xatırladaq ki, Vüqar Səfərlinin bir çox əmlakına həbs qoyulub, eyni zamanda onun rabitə bankda olan 300.000 manatı və oğluna məxsus olan 550.000 manat əmtəyinin üzərinə məhkəmə qərarı ilə həbs qoyulub. Eyni zamanda Səfərlinin 637.000 manat dəyərində olan əmlakları Nobel prospektində yerləşən mağaza, Bakının Binəqədi, Novxanı, Əhmədli qəsəbəsində, İsmayıllı rayonu, Ticran kəndində torpaq sahələri, Lütfizadə küçəsində yerləşən mənzil və Mercedes-Benz ML350, Volkswagen Touareg, Toyota Land Cruiser markalı lüks avtomobillərinin üzərinə də həbs qoyulub. Bu dəfə saxta vaksin sənədini Ağcabədi rayon Mərkəzi Xəstəxanası Publik Hüquqi Şəxsinin Afşar Kənd Həkim Məntəqəsinin vəzifəli şəxsləri satdı. Ağcabədi rayon prokurorluğunun verdiyi məlumata görə araşdırmalarla həmin həkim məntəqəsinin vəzifəli şəxsləri tərəfindən ölkə daxilində və xaricində yaşayan bir neçə şəxsə COVID-19 əleyhinə vaksin vurulmadığı halda onların birinci və ikinci doza vaksin olunmaları ilə bağlı tibbi sənədlərin tərtib edilməsi müəyyən edilib. Faktla bağlı Ağcabədi rayon prokurorluğunda Cinayət Məcəlləsinin 308.1 və 313-cü maddələri ilə cinayət işi açılıb. Prokurorluqdan verilən məlumata görə hazırda yuxarıda göstərilən cinayət əməllərinin törədilməsində hər hansı formada iştirak etmiş şəxslərin müəyyən edilməsi məqsədi ilə intensiv istintaq hərəkətləri davam etdirilir. Böyük Britaniya Dağlıq Qarabağ münaqişəsindən sonra Birləşmiş Millətlər Təşkilatı İnkişaf Proqramının həyata keçirilməsi üçün 500.000 funt sterling maliyyə ayırdığını elan edib. Bu barədə Böyük Britaniyanın Azərbaycandakı səfirliyindən Turana bildiriblər. Bu vəsait Dağlıq Qarabağ bölgəsində və ətrafında minaların təmizlənməsi, insanların təhlükəsizliyinin təmin edilməsi üçün nəzərdə tutulub. Xüsusilə bu profil üzrə mütəxəssislərin hazırlanması və təlimi üzrə tədbirlərin həyata keçirilməsi nəzərdə tutulur. Böyük Britaniya post-münaqişəyə humanitar dəstək elan edən ilk dövlət olub. Zərər çəkmiş insanlara yardım üçün beynəlxalq qızıl xaça 1.000.000 funt iyan edib. Böyük Britaniya digər ölkələri də partlamamış mərmilərə görə doğma yerlərinə qayıda bilməyən adamlara yardım etmək üçün Birləşmiş Millətlər Təşkilatının təşəbbüslərini dəstəkləməyə çağırıb.
Azərbaycan Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəhbəri Leyla Abdullayeva Ermənistan Xarici İşlər Nazirinin RIA agentliyinə müsahibəsini şərh edib. O deyib ki, Ermənistan Xarici İşlər Naziri Ararat Mirzoyan Rusiyanın RIA xəbər agentliyinə müsahibəsində rəsmi İrəvanın bu günədək sərgilədiyi ənənəvi beynəlxalq hüquqa zidd və Azərbaycana qarşı ərazi iddialarını əks etdirən mövqeyini təkrar edib. Erməni Xarici İşlər Naziri Azərbaycanın beynəlxalq sərhədləri çərçivəsindəki ərazilərində agressiv separatçılığı qızışdırmaqla bəhs etdiyi sülh və təhlükəsizlik strategiyasının saxtakarlıqdan başqa bir şey olmadığını və bu ölkənin hələ də təcavüz siyasətindən əl çəkmədiyini açıq şəkildə göstərir. Ermənistanın yeni Xarici İşlər Nazirinin diqqətinə çatdırırıq ki, Azərbaycan ərazi bütövlüyünü beynəlxalq hüququn tələblərinə uyğun olaraq təmin edib və hazırda tərəflərin imzaladığı bəyanatların icrasının zamanıdır. Bu reallığı dərk etmək Ermənistan tərəfinin maraqlarındadır. Çünki ölkə nəhayət yalan və xülyalara son verərək gələcək inkişaf və tərəqqiyə köklənə bilər, deyə Leyla Abdullayeva bildirib. Bakıda Azərbaycan və Türkiyə hərbiçilərinin birgə təlim məşqləri keçirilir. Bu barədə məlumatı Müdafiə Nazirliyi yayıb. Nazirliyin verdiyi məlumata görə Azərbaycan və Türkiyə hərbiçilərinin iştirakı ilə keçirilən məşqlərin əsas məqsədi döyüş əməliyyatlarının aparılması zamanı iki ölkə ordularının bölmələrinin qarşılıqlı fəaliyyətinin təkmilləşdirilməsi, komandirlərin hərbi qərar qəbul etmə və bölmələri idarə etmə vərdişlərinin inkişaf etdirilməsidir. Məşqlərdə həmçinin sualtı hücum və sualtı müdafiə əməliyyatlarının aparılması Tapşırıqları da ciddi icra ediləcək. Məşqlər sentyabrın 12-sinə dək davam edəcək. Dünən sentyabrın 1-də Rusiya prezidenti Vladimir Putinin şagirdlə keçirdiyi açıq dərsə maraqlı hadisə yaşanıb. Belə ki, Putin Rusiya ilə İsveç arasında olan müharibə mövzusuna toxunub və həmin müharibəni 7 illik müharibə adlandırıb. Məktəbli isə söz istəyərək dövlət başçısının səhvini düzəldib və deyib ki, ümumiyyətlə həmin döyüş 7 illik müharibə yox, sadəcə olaraq şimal müharibəsi adlanıb. Putin isə şagirdə diqqəti üçün təşəkkür edib və səhvini düzəldib. Şagirdin bu cəsarəti isə məktəb direktorunun heç də xoşuna gəlməyib. Məsələyə münasibət bildirən Rusiya Federasiyası prezidenti mətbuat katibi Dmitri Peskov deyib ki, məktəblinin Putində səhv tutması ədəbsizlik deyil. Əminik ki, heç kim uşağı, xüsusən də belə istedadlı və bu qədər bilikli bir uşağı məktəbdən qovmayacaq. Bu, təkəbbür və ya ədəbsizlik deyil. Peskov şagirdin davranışını gənclərə xas olan həyasızlıq adlandıran məktəb direktorunun mövqeyi ilə razılaşmadığını deyib. Çox Pyotr I 7-lətni vəyni uçinil. Ну что он со шведами там 7 лет воевал? И вообще битва под Полтавой. Вы представляете, где Полтава, да? Где Швеция, где Полтава? А решающая битва между армией Петра I и Карла XII состоялась под Полтавой. Извините, нифига себе. Что это там все делали-то под этой Полтавой? Вот это же все имеет значение. Имеет значение. Это нам позволит, повторяю еще раз, использовать все эти знания прошлого для лучшего понимания сегодняшнего дня и принятия решений, которые повлияют на будущее. Вот это важно. Вы хотели что-то еще сказать? Не сочтите за мою, как бы... В общем... Это называлось не Семилетняя война, а просто Северная война. Ну, раз у нас урок истории, я хочу ребятам быстро рассказать. Северная война длилась с 1700 года по 1721 год. Ну, представьте, 21 лет 21. Длилась война с одной из совершенствующих морских держав. Ну, это очень серьезно. И вот как раз Владимир Владимирович сказал про Полтавскую битву. Тогда русские после 3-4 В общем, мы проиграли 4 раза, и на 5-й мы выиграли. Вот так. Да-да-да. И первый проигрыш был, да, это Северная война, конечно, спасибо.
Və sonda sabah olan havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometrologiya Xidmətindən verilən məlumata görə sentyabrın 3-də Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, arabir tutulacaq. Əsasən yağmursuz keçəcək, lakin səhər və axşam yarımadanın bəzi yerlərinə yağış yağma ehtimalı var. Arabir güclənən şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 22-25, gündüz 27-30, Bakıda gecə 23-25, gündüz 27-29 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 750 mm civə sütunundan 758 mm civə sütununa dək yüksələcək. Nisbi rütubət gecə 60-70, gündüz 45-50% olacaq. Azərbaycanın rayonlarında isə yağışlı hava müşahidə olunacaq. Şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Əsasən dağlıq və dağ ətəyi rayonlarda leysan xarakterli yağış yağacaq. Dolu düşəcək qərb küləyi bəzi yerlərdə arabir güclənəcək. Havanın temperaturu 20-24, gündüz 30-35, dağlarda gecə 11-16, gündüz 18-22 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.